Hər birinizi kanalımda salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinle çok tatlı, çok güzel görünüşlü bulka reseptini paylaşıram. Başlayıq hazırlama qaydasına. Əvvəl yoğurma qabına 250 ml ilıqdan biraz içli süt, 250 ml su, 1 çimdik duz, 1 çay qaşığı şəkər tozu, 1 çay qaşığı yarım quru maya əlavə edib mayanın aktivləşməsini gözləyirəm. Maya aktivləşdikdən sonra üzərinə 100 qram şəkər tozu, 60 qram kərə yağı, 40 qram duru yağ, 1 ədəd yumurta, 750 qram un əlavə edib yumuşaq, biraz da ələ yapışan xəmir hazırlayıram. Yoğurduğum xəmirin üzərinə örtüb 1 saat qədər isti bir yerdə mayalanmasını gözləyirəm. Xəmir hazır oldu. Süfrənin üzərinə boşaldı. 20 qramlıq gündələrə ayırıram. Kəsdiyim xəmirlərdən 6 ədəd yumurlayıb gül formasında düzürəm. Bütün xəmirləri hazırlayıb bir qamın kağızının üzərinə düzdükdən sonra ortada qalan boş hissəni birləşdirirəm. Xəmirlərin üzərinə örtüb 15 dəqiqə qədər gözlədirəm. 15 dəqiqə keçdikdən sonra üzərlərinə yumurta sarısı çəkirəm. Bulkalara içlik olaraq hazır satılan xaş-xaş içliyindən istifadə edirəm. Siz ürəyiniz istəyən içlikli hazırlaya bilərsiniz, cem də ola bilər. Hazır olan xəmirləri əvvəlcədən 170 dərəcə qızdırdığım sobada bişirirəm. Bulkalar bişdi, hazır oldu. Çox gözəl görünüşlü, çox gözəl dadlı bulkalar alındı. Siz də hazırlayın. Əgər bəyəndinizsə, bəyən düyməsinə basmağı, kanalıma dəstək olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.